anadan övlada, anası gül qoxlasa, ağzı gül qoxan çocuk, ağac içində ağac gəlişdirən tumurcuq. Yəni ana, Allah qorusun, papiros çəkərsə, ağzı gül əvəzinə kül qoxarsa, o zaman o evlada da sirayət edir. Amma ana təmiz, ağzından təmiz sözlər tökülərsə, evlad onun tökdüklərini yığar. Halalı axtarmaq. Nisa surəsi 29-cu ayət. Ey iman edənlər! Qarşılıqlı rizaya istinad edən ticarət olması halı müstəsna mallarınızı batil, haqsız və haram yollar ilə aranızda alıb verərək yeməyin. Yəni, görürsən ki, bu işi görmək sənin haqqın. Bu tikintini tikmək sənin haqqın. Bu işə girmək sənin haqqın. Haqq eləmisən. Diplomun var, qabiliyyətin var. Amma səni o vəzifəyə almırlar. Qoymurlar. O zaman səni məcbur edirlər ki, gətirib bu dünyalığı verməlisən ki, bu işə səni qoyaq. Bu işi görməyi sənə şey eləyək. O zaman nə olur? Bu ayət-i kəriməyə müstəhaq olur. Haqsız qazanc. Allah Resulü Ər-Raşi vəl-Mürtəşi finnər buyurur. Rüşvət alan da verən də cəhənnəmdədir. Ateşdədir. Amma görürsən ki, sən o məbləği verməsən, yaramazın birisini gətirəcəklər, ümmət də zərər çəkəcək. O zaman o məbləği verib, o vəzifəni, haqq elədiyin vəzifəni, amma haqq elədiyin, layiq olmadığın halda pul verib o vəzifəyə keçərsənsə, o işi alarsansa, o işi görərsənsə, o zaman sən də cəhənnəmdə, sən də ateşdə olarsan. Amma səni məcbur eləyirlər, sən bu gömrüyü keçməlisən. Haqqın da o müşərkəyə keçməlisən. Adam illa da rüşvət istəyir. O zaman sən rüşvət vericilikdən çıxırsan, o amma rüşvət alıcılıqdan çıxmır. Ey insanlar! Allah'tan hakkıyla çəkinin və rızqınızı, ruzinizi gözəl yoldan istəyin. Heç kimsə Allahın özünə təqdir etdiyi ruzini gec də olsa əldə etmədən ölməyəcəkdir. Elə isə Allah'tan hakkıyla çəkinin və ruzinizi gözəl yoldan istəyin. Halal olanı alın, haram olanı tərk edin. Bilmirəm, burada bu məclisdə mi anlatmıştım, yoxsa başqa məclisdə mi anlatmıştım? Allah cəmi əhli iman keçmişlərimizə rəhmət eyləsin. Mərhum atam bir zamanlar kolxoz sədri işləyərkən qonşu kənddən bir Ləzgi kəndi, bizim qonşu kənd Ləzgi kəndindən bir Ləzgi iki dənə xalça əlində gəlir. İki dənə xalça əlində gəlir. Evladına həyət yanı sahə şey eləyəcək. Torpaq. Sədr ona imzalamalıdır ki, o torpaq ayrılsın. Bu da ev tiksin evladına. Deyir ki, sədr, iki dənə xalçanı gətirmişəm. Birini bu imzanı atasız deyə, birisini də satıb uşağı evləndirmək, o həyət yanı orada torpaqda ev tikmək, ev qaraltmaq niyyəti ilə gəlmişəm. Yaxşı xalçadır. Atam da kökdən 10 yaşında yetim qalmış bir insan. Yəni haram yeməyən, o şeyə tənəzzülləməyən, laf köhləri də dindar olan bir ailədən gəlmiş və sədr olanda o kəndin mollası ilə dost olmuş. Yasdan sədr öz maşını ilə mollanı aparıb evlərini düşürmüş. Sovet hökumətinin qılıncının dalı qabağa keçən vaxtı. Deyir ki, götür xalça, imzanı atıram, Allah mübarək eləsin, Allah xoşbəxt eləsin, evləndir, ev uşağı olsun. Mən lazım deyil, bunu almağa pulum yoxdur. Çünki dədəm sədr olanda Mən o yaşlarda olmamışam. Qardaşlarım soyutma kartof yeyiblər. Soyutma kartof. Yəni harama tənəzzülləməyib. Neyse, oradan çıxıb kolxozun buxalterinin yanına gəlib deyir ki, bu xalçanı satıram. Bu xalçaları satıram. Onda qız uşaqları çox, evladı çox olan, 10 evladı olan bir buxalter, hesabda, mühasib. Xalçanı alır, o pulla da gedir, işini görür filan deyir. Aradan 20-25 il nəsə keçir. Bir gün kardeşimi evlendirmişik, bizdə qız evini çağırmaq var, qonaqlıq evidir. Hər bölgədə də var o şey. Əvvəl oğlan evi gedir, sonra qız evi gəlir filan deyir. O dövrdə yerdən otururdu. Yadınıza gəlir, keçmişdə yerdən otururdu. Stol da sonra çıxdı. Yemək yeyildi, çay fəslində süfrə götürülür, bilirsiniz, şey deyir. Atam bu şeyi danışdı. Dedi ki, mən vaxtilə harama tənəzzülləmədim. Allah-u Teala 20 il, 25 il sonra bu xalçanı gətirdi, ayağımın altına saldı. Ayağını vurdu xalçaya. Dedi, bu həmən xalçadır. Mən o vaxtı harama tənəzzülləmədim, meyl etmədim, amma o mühasibin qızını mənim oğlum istədi, evləndirdim. O xalça mənim ayağımın altındadır bugün. O məclisdə olanlar dedi ki, yəni harama meyilləmək lazım deyil. Ruzi sənə yazılmışsa 5 il, 10 il, 20 il nəsə sonra gəlib sənin ayağı altına və yaxud da cibə girəcək. Amma harama tənəzzül eləyərsənsə bir anda yoxa gedər. Haram bir anda məhv olar, amma halal incələr, üzülməz. Halal incələr, incələr, amma üzülməz. Amma haram bir anda yoxa çıxar. Bir anda yoxa çıxar. Möhtərəm atam Musa Əfəndi rahmetullahi aleyh bu hadisəni anladırdı. Qeyri-müsəlman bir qonşumuz vardı. Sonradan müsəlman olmuştu. Bir gün özünə hidayətə çatma, hidayətə gəlmə səbəbini soruşduğunda bunları söylədi. Acıbadəmdə tarla qonşum Rəbi Mollanın ticarətdəki gözəl əxlaqı sayəsində vəsiləsi ilə müsəlman oldum. Molla Rəbi süd sataraq dolunacağını təmin edən bir zat idi. Bir axşam vaxtı bizə gəldi və buyurun, bu süd sizin dedi. Çaşdım. Necə olur? Mən sizdən süd istəməmişdim ki, dedim. O həssas və zərif insan, mən fərqində olmadan heyvanlarımdan birinin sizin bağçaya girib otladığını gördüm. Onun üçün bu süd sizindir. Sadəcə bugün deyil, o heyvanın təhəvvülat devrəsi, yəni yediyi otların vücudunda tamamen təmizlənməsi bitincəyə qədər sütünü sizə gətirəcəyim dedim. Mən sözüm olur qonşu, yediyi ot deyilmi, halal olsun dedimsə də, Molla Rəbi yox, yox, elə olmaz. Onun sütü sizin haqqınız deyib, günlərcə bizə süt gətirdi. İşte o mübarək insanın bu davranışı məni ziyadəsilə təsir altına aldı. Nəticədə gözümdən qəflət pərdələri qalxdı və hidayət günəşi içimə doldu. Öz-özümə belə uca əxlaqlı birinin dini şübhəsiz ki, ən uca bir dindir. Beləsinə zərif, haqşünas, mükəmməl və tərtəmiz insanlar yetişdirən dinin doğruluğundan şübhə edilməz dedim və kəlmə-i şəhadət gətirib müsəlman oldum. Haram və şübhəli şeylərdən qaçma, yəni vəra xüsusiyyəti Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən intikas edən bir xüsusiyyətdir və haqq dostlarından da ayrılmaz bir vəsfidir. Yəni, əşi nə olacaq ki, deyib adam getmədi. Bu qonşunun haqqına girmiş oldu, bu qonşunun haqqıdır deyərək günlərcə sütü sağıb qonşuya ikram edir. Və onun hidayətə gəlməsinə vəsilə olur. Resulullah sallallahu aleyhi ve sellem Hazreti Ali Efendimiz deyir ki, Ey Əli, sənin vasitənlə bir insanın hidayətə gəlməsi üzərinə günəşin doğduğu hər şeydən üstündür. Üzərinə günəşin doğmadığı bir şey var mı ki? Dünyaya sahib olmaqdan üstündür bir insanın hidayətə gəlməsi. Nə ilə? Ona pul mu xərclədi? Ona maddi dəstək mi elədi? Nə elədi? Dürüst insanlığını ortaya qoydu. Dürüstlüyünü ortaya qoydu. O insan da valih oldu onun dürüstlüyünə. Ona görə qardaşlar, birisinin haqqına girmiş isə və bunun fərqində isə mütləq haqq sahibini halallaşmaq lazım. Dünyada rüsvay olaram deyərək geri durmamaq lazım. Görürsən ki, maşının birisinə toxundu maşını. Heç kəs görmür deyib çıxıb getmək olmaz. Gözləyəcəksən. Tələsirsənsə, işin tələsirsə adamın güzgüsünün altına nömrəyi yaz, qoy deyən ki, mənlə əlaqə saxlayın. Maşınım sizin maşına toxunub. Sizin maşını əzmişəm. Nömrəm budur. Əlaqə saxlayaq, görüşək, indi tələsirəm. Amma daha çıxıb getmək uyğun deyil. Adamın haqqına girmişsən, adamın maşını əzmişsən. Sağa sola baxdı, heç kəs görmür. Görən görür axı. Hər halın, hər anın videoya alınır. Ahirətdə gətirib gözü önünə qoyulacaq. Buyur, seyr et. Xoşun gəlir, elədiklərə bax. Olmaz yəni əzizlərim.